Laçınlıların Rus sülh məramlarının nəzarət altında yaşaması məntiqli deyil. Bunu Qaynar İnfo'ya açıqlamasında politolog Zərdüşt Əlizadə Laçın şəhərinin sakinlərinin 3 il müddətində yurt yuvalarına qayıda bilməməsi ilə bağlı narahatlıqlarını şərh edərkən deyib. Politolog hesab edir ki, Rus sülh məramlar yerləşdikləri ərazilərini dəyişib təzə yola keçəndən sonra Laçın şəhəri tam azad olunmuş hesab olunacaq və əhali şəhərə qayıda biləcək. Söhbət ancaq Laçın şəhərinin özündən gedir. Şəhərin ətrafından yeni yol çəkiləcək. Bu səbəbdən əhali orada yaşaya bilməz. Ona görə şəhərdən kənara yol çəkilməsi nəzərdə tutulub. Deyirlər ki, həmin yol 3 ilə deyil, 1 ilə hazır ola bilər. Politologun fikrincə yeni yol hazır olandan sonra Rus sülh məramları həmin əraziyə çəkiləcək.